İnsanlar var, onlar alimdiler, amma alimlikdən əlavə həm də hikmət sahibidirlər. Hikmət sahibinin baxışı düzgündür, doğrudur, həqiqətə yaxındır, həqiqətin özüdür. Hədisdə var, İttəqu zununəl müminin, fə innəllaha subhanəhu əcrəl haqq alə əlsinətihim. Buyurur ki, müminin zənnindən, cümanından çəkinin. Çünki Allah haqqı onların dilinə, müminlərin dilinə cari edir. Yəni, nə deməkdir bu? Mənası budur ki, məsələn, bir mömindir, deyir ki, mənə elə gəlir bu düz adam deyil filan kəs. Heç nə elə baxır, deyir, mən nəsə xoşum gəlmir bu adamdan. İmam Sadiq əleyhissalam buyurur ki, bunun bu mənə nəsə xoş gəlmir sözünə əhəmiyyət verin. Bunun sözü Allah haqqı bunun dilinə cari eləyir. Bunun gümanları belə haqqdır, həqiqətdir. Bu gümanında belə, zənnində belə yanılmır. Mömin bu xislətdə olan insandır. Zirəng insandır, müayinə eləyə bilir, tuta bilir, başa düşür, görə bilir, məğzini tapa bilir. Hər bir adamın özünə görə elmi var, biliyi var, alimlərin elmi çoxdur. Amma elmi harda, hansını harda tədbiq eləmək lazımdır? Buna hikmət lazımdır, hikmət tələb olunur. İki nəfər insan ola bilər, eyni elmə sahib olsun, amma biri elmini tədbiq eləyə bilir, biri eləyə bilmir. Bu tədbiq eləyən hikmət sahibidir. Düzgün tədbiq eləyə bilməyən çox bilə bilər, amma həkim deyil, hikmət sahibi deyil. Bildiyin şeyləri, məlumatları yerində düzgün tədbiq eləmək, buna biz bəzən hikmət deyirik. Bəzən fürqan deyilir, fürqan Quranda işlənir. Fürqan, yəni fərqləndirən, yaxşını pisdən ayıran. Quran-ı kərimə baxın, kitabı öyrətməklə kifayətlənmir. Peyğəmbərin missiyasından danışır, buyurur ki, yuallimuhumul kitab vəl hikmə. Peyğəmbər gəlir onlara kitab və hikmət öyrətməyə. Təkcə kitabı öyrətmir, təkcə elmlə doldurmur Peyğəmbər insanların beynini. Həm kitab, həm hikmət öyrədir. Niyə görə? Çünki bir insan kitabı öyrənsə, amma şuurlu adam olmasa, bəsirətli adam olmasa, hikmətli adam olmasa, kitabı düzgün tədbiq eləyə bilməyəcək. Kitab vasitəsilə azacaq. Hikmətsiz Quran öyrənmək, din öyrənmək, səbəb olur ki, həmin öyrəndiklərin səni azdırsın, yoldan çıxartsın. Bütün hökmlərdən xəbərdardır, amma bilmir ki, hansı kitabı, hansı hökmü harda tədbiq eləmək lazımdır. Hansı zamanda, hansı vəzifəyə əməl eləmək lazımdır. Bunu elm öyrətmir adama. Elm sənə məlumat verir, amma hansı zamanda, hansı vəzifəyə əməl eləmək lazımdır. Bunu hikmət insana öyrədir. Bunu bilməyən adam öz dinini də, cəmaatın dinini də bərbad eləyəcək. Özü də azacaq, başqalarını da azdıracaq. Oxuyanlar çoxdur, bilənlər çoxdur, amma hikmət sahibləri azdır. Nəyi harda demək, nəyi harda əməl eləmək, bu hər adamın işi deyil bunu təyin eləmək. Qadəl həkim ən yəkunə nəbiyyə. Hədisdir bu, buyurur ki, hikmət sahibi az qala ki, peyğəmbər olsun. Yəni, hikmət sahibi peyğəmbər kimi bir adamdır. Nübüvvət kəsilib indi, peyğəmbərlik kəsilib. Amma hikmət davam eləyir. Bugün də hikmət sahibi olan insanlar var. Onlar insanlar arasında peyğəmbər kimidirlər. Peyğəmbərlərin işini icra eləyirlər. Bilmək kifayət deyil dini. Tutaq ki, bir insan kitabı bilir. Amma o qədər hökmlər var kitabda. Hansını icra eləməyin zamanıdır? Hansı daha əhəmiyyətlidir? Bunu hikmətlə ayırt eləmək olur. Ona görə deyir, neçə yerdə Quranda deyir, yuallimuhumul kitab vəl hikmə. Kitab və hikməti öyrədir. Qorxun o adamlardan ki, savadları var, hikmətləri yoxdur. O təhlükəli adamlardır. Onların zərbəsi, ziyanı çoxdur. Fikrindən də döndərmək mümkün deyil belə adamı. Vəzifəni səhv müəyyən eləyəcək. Yolu səhv tapacaq. Səhvinə də 100 dənə elmi dəlil gətirəcək. Qurandan dəlil gətirəcək, hədisdən dəlil gətirəcək, başa salmaq da mümkün olmayacaq. İnanın mənə, bəziləri avamdır, amma alimdən də hikmətlidir. Belələri də var. Avam adamdır, amma bəsirətli adamdır. Peyğəmbər buyurub ki, saqqallar uza xına çəkin, saçlar uza xına çəkin. Həzrət Əli əleyhissalam deyib, lazım deyil, diyanıblar Həzrət Əlinin üzünə ki, sən Peyğəmbər sünnətinə qarşı gedirsən. Peyğəmbər buyurub bunu, Peyğəmbərin sünnətidir, sən necə deyirsən, day bunu eləmək müstəhəb deyil. Həzrət Əli əleyhissalam başa salır ki, zamana bağlı məsələdir, dinin xına ilə işi yoxdur. O zaman müsəlmanların sayı az idi. Yaşlı insanlar çox idi, qocalmışdılar, yaşlı idilər,
döyüşlərdə müşriklər psixoloji üstünlüyü əldə eləməsin deyə deyirdilər ki, ağ saç, saqqalınızı, saçınızı xına ilə elin ki, yaşlılığınız, zəifliyiniz bilinməsin. Onun üçün idi. İndi də elə deyil. Şükür Allaha ki, müsəlmanların sayı artıb filan və bu hökmə icrasına ehtiyac yoxdur. Diyanırdılar üzünə ki, yox, sən necə dəyişdin Peyğəmbərin hökmünü? Mən hökmü dəyişməmişəm, hökm yerində qalır. Hökm nədir? Hökm düşmən qarşısında üstünlüyüdür və bu sabit hökmdür. Bunun tədbiqi zamanla dəyişə bilir. Sabit hökm budur ki, düşmən qarşısında həmişə üstün özvü hiss elə. Amma bir gün onu xına çəkməklə olur, bir gün başqa bir şeylə, o dəyişməlidir. Buna hikmət lazımdır. Burada çoxları axsayıb, çoxları müəyyən eləyə bilməyib. Bəzi hökmlər zaman məkandan əlavə individualdır, adamlara, fərdlərə bağlıdır. İmam Sadiq əleyhissalam buyurur. Buyurur ki, əgər bilsəydiniz insanlar necə fərqli yaradılıblar, o zaman heç kəs bir başqasını günah elədiyinə görə qınamazdı. Şuna bax deyir, bu nə günah deyir, sən elirsən, sənin üçün asandı, onun üçün çətindi. O fərqli ictimai mühitdə formalaşır. Fərqli genetik xüsusiyyətlərə sahibdir, sən fərqli. Öz arşınınla ölçmə heç kəsi. Sənin üçün ağır olan onun üçün yüngüldür, onun üçün yüngül olan sənin üçün ağırdır. Bu tamamilə fərqli individualdır məsələlər. Demək ki, nə fərq var? Günah günahdır. Xeyr, iki adamdan hesab kitabda fərq olacaq qiyamət günü. Biri bir günahı 100 dəfə eləyəcək, bir dənə istiğfarla bağışlanacaq, biri bir dəfə eləyəcək, bağışlamayacaq. Onu Allah bilir ki, kimə nə asandı, nə çətindi, hansı mühitdə formalaşıb. O, bunun hamısına hikmət lazımdır müəyyən eləmək üçün. İki xəstə görmüşəm, bu mənim təcrübəmdə olub. İki xəstə eyni şikayətlə bir həkimə müraciət edib gözümün qabağında. İkisinə fərqli-fərqli, heç müayinə eləməmiş fərqli-fərqli müalicə müəyyən edib. O baxır, görür, vəziyyətindən bilir. Nə olsun nəticə eynidir, mənşəyi nədir, onu həkimdir, həkim ona görə həkimdir ki, onu bilir. Onu bəzi kəndlərdə olur, biri məsələn, filan yeri ağrıyır, dərman atır, bütün kəndə deyir ki, o dərmandan alın atın, düzələcək. Amma atır, görsən, fəsadı olur. Başa düşmür ki, elə hər, məsələn, mədəsi ağrıyan eyni dərman atmamalıdır. Həmin şey dində də olub. İmam Sadiq əleyhissalam oturub bir yerdə, bir nəfər gəlib bir sual verib, bir cür cavab verib. O gedib, başqası eyni sual verib, başqa cür cavab verib. Yandakılar deyib, bu necə olur? Elə olur ki, onun tutumuna uyğun, ona hansı cavab lazımdır, əlbəttə biri-birini inkar eləyən cavablar deyil, təbii ki. Amma bunun dərdi budur, bununki budur. Hər namazı vaxtında qılan adam namazı gecikdirən adamdan üstündə deyil. Ola bilər ki, bu zatən xasiyyəti nizamlı adamdır. Bunun ailəsində bunu nizamlı böyüdüblər. Bu hər işini nizamlı görür, namazı da elə. Biri də var ki, elə bir mühitdə böyüb ki, hərə özünə qayda olmayan bir ailədə böyüyüb. İndi o hələ gəlib, məsələn, gündə bir iki dənə namazını vaxtında qılırsa, bu ondan bir addım qabaqdadır hələ. Çünki o mübarizə aparmır. Onun xisləti nizam intizamdır. Bu isə özü ilə mübarizə aparır, hələ məsələn, tutaq ki, bir namazını vaxtında qıla bilir, misal üçün. Onların hamısı hikmətdən qaynaqlanır. Məsumların şəraitinin fərqi də. Sülh da var dinimizdə, cihad da var dinimizdə. Sülh haqqında da ayələr var, cihad haqqında da ayələr var. Yerini səhv salırdılar. İmam Həsənə deyirdilər ki, sən niyə görə bizi zəll elədin? İmam Hüseynə deyirdilər ki, sən niyə gedirsən, özü ölmə verirsən? İmam Həsənə deyirdilər ki, niyə bizi zəll elədin, sülh bağladın Muaviyyənə? Həmin onu deyənlər İmam Hüseyni qınırdılar ki, niyə sakit oturmursan? O belə qarışdırmışdılar. Yer var ki, deyir, haqqı danışma amandır, yer var haqqı gizlətmə amandır. Hansını harda bunu hikmətlə müəyyən eləmək lazımdır. Xanım Fatimə Zəhranın zamanının əsas xüsusiyyəti bu idi ki, cəmaat hikmətdən məhrum idi. Cəmaat əməl eləyirdi. Yaxşılıqlar da bilirdi, pislikləri də bilirdi. İbadətlər də eləyirdilər, haramlardan da çəkinirdilər. Müstəhəb namazları cəmaatla qılırdılar. Lap bərk gedən dindar idilər. Amma hikmətsiz cəmiyyət idi, bəsirətsiz cəmiyyət idi. Nəyi harda, necə eləməyi bilmirdi. Görün, mövzu nə qədər mühümdür ki, cəmiyyətin hikmətsizliyi Fatimə Zəhranı öldürdü. Həzrət Zəhranı şəhadətə çatdıran cəmiyyətin dindar olmamağı deyildi, cəmiyyətin hikmətsiz olmağı idi, bəsirətsiz olmağı idi. İki cümləsini deyim sizə Həzrət Zəhranın dərdini başa düşün. Müraciət eləyir Mədinə cəmiyyətinə buyurur ki, Məaşirən nas, ay insanlar, əl-musriəti iləl qilil batil, ay batil sözə tələsən cəmaat. Bu xislət pis xislətdir. Deyirlər ki, belədir. Biri qulağına deyir.
O biri deyir, o biri deyirlər, elə bil Quran ayəsidir nazil oldu. Şayəni burax cəmatın içinə, deyirlər belədir, deyirlər elədir, haqqı batil çıxarsınlar, batili haqq. Xanım Zəhranın dərdinə baxın, deyir, ay batil sözə tələsən cəmat. Haqqa möhkəm dəlil gətirirsən, qəbul eləmir. Batil sözə bir balaca dəlil də yox, belə nədənsə yapışmağa bir şey tapan kimi bir-birinə baxırlar. Gördün, filan. Bir-birini təsdiq edirlər. Mövzumuz bu hissəsi deyil, ikinci hissəsi deyə bunun üzərində dayanmıram. Əl-muğziyyəti ələl-fi'lil-qəbih-il-xasir. Ziyan vuran, zərər gətirən pis işə göz yuman cəmaat. Pis işə göz yuman cəmaat. Bax, dediyim həmin o hikmətsizdir. Nə olub, deyirlər. Həzrət Zəhraya belə deyirlər. Bir şey deyil, oldu da, niyə görə belə narahatsız? Başa düşmürdülər nə baş verib. Baxışlarında bu vardı ki, xanım, vallahi bax, Həzrət Zəhranı bu dərd öldürdü. Həzrət Zəhra fəryad edir, bunlar deyil, əşi, indi belə də bir şey olmayıb, baxı, nə olub, namaz qılırıq, oruç tuturuq, həccə gedirik, Kəbə yerində, din yerində, nə olub ki, indi düzdür, əli daha layiq idi, indi də olmadı da, siz də çox, niyə bu qədər narahatsız? Bax, sözləri bu idi, bu öldürürdü Həzrət Zəhranı. Bəli, bilirdilər dini, əməl eləyirdilər. Amma nəyi önəmli bilmək, nəyə göz yummaq bunu başa düşə bilmirdilər. Görür ki, cinayət baş verir ki, qiyamətə qədər tarixin gedişatına təsir qoyacaq. Bunlar başa düşmür. Deyir, cəmaat namazı qılırıq, oruç tuturuq, Quran oxuyuruq. Gəlib deyirlər, niyə ağlayırsan? Niyə ağlayırsan? Sual verirlər Həzrət Zəhraya. Canını xərcləyirdi ki, başa salsın. Necə izah eləsin, necə başa salsın? Naləsi kəsilmirdi Həzrət Zəhranın. Ona görə dedi ki, siz lazım olan şeyə önəm vermirsiniz. Namazdan vacibdir sizə bu hadisələrə reaksiya vermək. Bu hadisənin mahiyyətini başa düşmürsünüz siz. Canını xərcləyirdi Həzrət Zəhra ki, ayıltsın o insanları. Ki, sıradan bir hadisə baş vermir, böyük bir hadisə baş verir. Olum, ölüm məsələsidir, önəm vermir. Amma namaza dayanır vaxtında Allahu Əkbər bir dəqiqə gecikdirməsin. Ayələri bilir, hədisləri bilir, bilir, amma tədbiq eləyə bilmir. Mən qorxuram ki, bu xüsusiyyət bizdə də olsun. Ən qorxulu şey budur. Ki, biz bir ömür qınadığımız cəmiyyətin sahib olduğu xüsusiyyətlərə sahib olaq. İmamların belin sındıran dinə əməl eləməmək deyil, nəyə nə vaxt əməl eləməyi bilməməkdir. Haqqın belini sındıran budur. Yəqin ki, Həzrət Zəhra bizi dua eləyir və ümid edirəm ki, bu məclislərdə elə bu barədə də bizim haqqımızda duası bizim halımıza şamil olar inşallah. O qonşularını dua eləyirdi ki, qapını onun üzünə bağlayırdılar. Bizi ki, yəqin ki, dua eləyir. Bu günlər Həzrət Zəhranın ömrünün son günüdür. Bax, bu günlər idi, Salmanı göndərdi ki, Salmanı çağırın gəlsin. Salman sevinə-sevinə gəldi ki, xanım Zəhra məni çağırır. Həzrət Zəhra baxdı ona, dedi ki, Salman, Peyğəmbəri itirmişəm, tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çəkmirsən, bilmirsən ki, ürəyim darıxır sənin üçün. Mən ümid edirəm ki, bizi də bax bu məntiqlə çağırıb Həzrət Zəhra bura. Düzdür, biz günahkarıq, amma başqa məntiq tapa bilmirəm. Necə ki, o vaxtı bir dənə Salmanı çağıra bilirdi, indi şükür olsun Allaha ki, məhrəmlərinin sayı çoxalıb. Sizi də elə bu məntiqlə məclisinə dəvət eləyib ki, yəni mən ürəyim darıxırsız siz. Həqiqətən belə başa düşdüyüm budur. Bunu elə-belə demirəm, sözümə də cavab deyəm. Elə düşünürəm ki, ilin günün bu vaxtı bu insanların bura toplaşması ilə həmin o hər birimizə müraciət edir ki, darıxmışam sizlər üçün. Ana can verəndə axı istəyər balaları başının üstündə diyansın. Tarixdə mən görməmişəm ki, Həzrət Əli xanım Zəhraya əza məclisi qursun. Olmayıb bu fürsət. Gecə apar bilməsinlər. Məni gecə dəfn elə. Xanım Zəhra dəfn olunub, şəhərin xəbəri yox. Peyğəmbərin Fatimə adında qızı yox imiş, həmin o qız ki, Peyğəmbər hər dəfə onun ayağına durardı. Onların heç birinə icazə verməyən Fatimə bugün sizi bu məclisə dəvət edibsə, sizi and verirəm xanım Zəhraya öz qiymətinizi bilin. Bunu elə-belə əldən verməyin. Bura rahat buraxmırlar. Xanım Zəhra tapşırdı bərk-bərk, heç kəsi buraxma, heç bir mədinəliyə vermədiyi izni sizə verib. Deyib onları çağır, yəqin ələl-əssalam dəvət edib ki, gəlsinlər. Zəhranın yasında, Fatimənin yasında iştirak eləsinlər. Bizim anamızın son günüdür bugün. Mən obrazlı danışmıram, biz ana itirmişik, ananı faciəli şəkildə itirmişik. Bizim hələ başımız aşağıdır, hələ başımız dik dayanmayıb.
Çünkü bizim anamızı qərib aparıblar. Bir şəhər insanın içində 7-8 nəfərlə aparıb qaranlıqda dəfn ediblər. Bizim anamızın övladları doyunca ona ağlaya bilməyib. Gizdin ağlayıblar. İcazə verməyiblər. Xoş halınıza ki, ürəklə ağlaya bilirsiniz. Bax, belə səsinizi ucalda bilirsiniz Həzrət Zəhraya. İndiyə qədər də məzarı gizlidir. Xanım Zəhra deyir, qoy dolansınlar bəqidə. Bizi sevənlər də məzarımı axtarsınlar. Öz qədrinizi bilin. Ona görə qiyamətdə deyəcəklər, Eynəl Fatimiyyun. Hanı Fatimilər? Sizi çağıracaqlar məhşərdə cəmaatın içindən. Hanı Fatimiyə əza saxlayanlar? Hanı Fatimiyə ürək yandıranlar, gözyaşı tökənlər? Cəmaat hikmətdən məhrum olanda dinə əməl eləsələr də Fatimə qurban getməlidir. Fatimə cəmaatın hikmətsizliyinin qurbanıdır. Özə görün necə qərib şəkildə. Görürsünüz məclisində də qəribə bir abu-hava olur, qəribə bir fəzə olur. İmam Hüseyn məclisi kimi olmur, başqa cür olur. Elə bil adam doyunca ağlaya bilmir. Nə qədər ağlayırsan, ürəyi boşalmır insanın.